Salam, coğrafya 10. sınıf, kiçik summativ qiymətləndirmə nömrə 4 üzrə nümunəvi suallara baxırıq. Birinci sual, göstərilən çayın mənsəbi necədir? Deməli, diqqətlə baxsa görür ki, çay mənsəbdə qollara ayrılıb. Deməli, çay mənsəbdə qollara ayrılarsa, bu delta deyilir. Əgər qollara ayrılmaz qıf şəkilli körfəz əmələ gələrsə, isə bu estuardır. Yəni, iki cür olur, çayın mənsəbləri, estuarı və delta. Burada isə qolları parçalandığı üçün bu deltadır. Kür çayı üçün doğru deyil. Dağ çayıdır. Bəli, əsasən Kür çayın mənbəyi yüksək dağlıqdan başladığı üçün dağ çayı kimi götürülə bilər. Düzdür, düzənliklərdən də keçir, amma əsas mənbəyi dağ çayı kimi götürülə bilər. Əsasən qar suları ilə qidalanır. Bəli, əsas qida mənbəyi qar sularıdır. Bol su dövrü yaz aylarına təsadüf edir. Bəli, xüsusilə də aprel ayında maksimum səviyyəsinə çatır. Azərbaycan ən bol sulu çayıdır. Bəli, bu da doğru fikirdir. İran ilə sərhədimiz boyu axır. Bu isə doğru fikir deyil. Deməli, Kür çayı Türkiyə, Gürcüstan və Azərbaycan ərazilərindən axır. İranla sərhədimiz boyu axan çay isə Araz çayıdır. Üçüncü sual. Müvafiq olaraq çayların yaradıcı və dağıdıcı işi necə adlanır? Çayların yaradıcı işi akkumulyasiya, dağıdıcı fəaliyyəti isə eroziya adlanır. Yəni, düzgün cavab Y bəndi. Deməli, əsas çay və qonların uzunluqları cəmi 9000 kilometr. Deməli, L bərabərdir 9000 kilometr. Sahəsi 180 kvadrat kilometr olarsa, çay şəbəkəsinin sıxlığını tapın. Deməli, burada hövzəsinin sahəsi biz F hərfi ilə işarə edirdik. F bərabərdir 180 kilometr kvadrat. Deməli, bizə tapmaq lazımdır çay şəbəkəsinin sıxlığı. Deməli, düsturumuz S bərabərdir L bölünsün F formasındaydı. Burada da bizim L 9000 kilometrdir. Bu da isə 180. 9000 bölünsün 180 de eləyir bizə. 9000 bölü 180 50. Deməli, 50 kilometr bölünsün kilometr kvadratı. Deməli, düzgün cavabımız A bəndi. Düzgün sıranı müəyyən edin. Deməli, bayaq da qeyd etmişdik ki, biz çayların mənsəbləri iki cür olur. Ya delta əmələ gəlir, ya da estuarı. Deməli, bizə deyir ki, ob delta, ob xeyr, delta deyil, ən böyük estuarı malik olan çaydır, ob çayı. Onun üçün A bəndi səhvdir. Həmçinin B-də də ob yenə delta kimi verilib. Bu da səhvdir. Yenə C-də də variant səhv verilib. Sonra D bəndində Nil delta, ob estuarı, bəli, bu doğru fikirdir. Y-də isə düzdür, Volga deltadır, amma Kür də deltadır, estuari deyil. Onun üçün düzgün cavabımız D bəndidir. Uyğunluğu müəyyən edin. Qar xətti, gletçer və firn verilib bizə. Deməli, tropik yenilikləri daha aşağıdan keçir. Tropik yenilikləri daha aşağıdan keçir. Qar xətti üçün bu düzgün fikir deyil. Tropik yenilikləri də qar xətti daha yuxarıdan keçir. Onun üçün A heç birinə uyğun deyil. Yəni A bəndi ümumiyyətlə bizə lazım deyil. Sonra temperatur yay aylarında belə 0 dərəcə aşağı olduğu hündürlüyə qar xətti deyilir. Deməli B bəndi 1-ə aiddir. Sonra süd rəngli və şəffaf olur. Süd rəngli və şəffaf olur. Bu gletçerə aiddir, yəni buzlaqlara. Tutqun rəngli olur. Bu isə firn. Deməli B, C, D. Cavab B, C, D. Yəni B bəndi olmalıdır. 7-ci sual. Alt və üst bataqlıqlara xas olan əlamətləri müvafiq ardıcıllıqla qruplaşdırın. Torfun qalınlığı çox olur. Torfun qalınlığı çox olur üst bataqlıqlarda. Bu üst bataqlığa aiddir. Atmosfer yağıntıları ilə qidalanır. Bu da əsasən üst bataqlıqlara aid olan xüsusiyyətdir. B-də bura aiddir. Sonra mineral tərkibli sularla qidalanır. Bu alt bataqlıqlara aiddir. Tundra meşə tundra tayqada rast gəlinir. Bu da üst bataqlıqlara aiddir. Torfun qalınlığı az olur, alt bataqlıqlardır. Əsasən meşə və çöl zonasında olur, bu da alt bataqlıqlardır. Yəni bizə üst bataqlıqlar 1-ə A, B-D, alt bataqlıqlara C, Y, F. Yəni düzgün cavab A bəndi olmalıdır. Düzdür, bu da ikinci, altta ikinci əvvəl yazılıb, sonra isə birinci tərsində yazılıb. Yəni. 8-ci sual. Yeraltı suların əmələ gəlməsi üçün vacib olan və olmayan suxurları müəyyən edin. Deməli, yeraltı suların əmələ gəlməsi üçün əsas vacib olan suxurlar su keçirən suxurlardır. Su keçirməyən suxurlar isə vacib deyil. Çınqıl su keçirən suxurdur, yəni əsasdır. Həmçinin granit su keçirmir, gil su keçirmir, tuf.
Tuf, yəni dabandaşda deyilir. Buna su keçirən süxurdur. Həmçinin qum da əsas su keçirən süxurlardandır. Deməli, A, D, F lazımlı süxurlardır. Yer altından yaranması üçün vacib olan. B, C, Y isə su keçirməyən süxurlardır üçün, yer altından yaranması üçün vacib deyil. 9-cu sual. Xəzər dənizinin problemlərini müvafiq olaraq qruplaşdırın. Səviyyə tərəddüdü, ekoloji problem və bioloji problem. Balıqların miqrasiyasının pozulması. Bu bioloji problemdir. Sahil boyu ərazilərin su altında qalması. Bu səviyyə tərəddüdüdür. Sahil xəttinin uzunluğunun dəyişməsi. Bu da bu düz sahil boyu su altında qalması bu B-dir. Amma C bəndində olan uzunluğunun dəyişməsi yenə bu da səviyyə tərəddüdünə aiddir. Yenə düz yazmışıq biz. Çimərliklər tullantıların çirklənməsi bu ekoloji problemdir. Nəqə balıqlarının azalması bioloji problemdir. Neft pərdəsinin yaranması bu da ekoloji problemdir. Həmin çirklənmiş ərazilər neft pərdələri əmələ gəlir. Deməli B, C, D, F, D, F və A, Y şəklində, yəni düzgün cavab D bəndə olmalıdır. 10-cu sual. Düzgün vikirləri müəyyən edin. Çayların eroziv bazisi okean səviyyəsindən yuxarı ola bilər. Bəli, çayların eroziv bazisi, yəni qurtardığı yer okean səviyyəsindən yuxarıda ola bilər. Bir, doğru fikirdir. Azərbaycan çayları coğrafi yerləşməsinə görə 6 qrupa bölünür. Azərbaycanın çayları Böyük Qafqazın şimal-şərqi yamacının çayları, Qobustan-Abşeron zonasının çayları, Lənkəran zonasının çayları və Kür Hövzəsinin çayları olmaqla 4 qrupa bölünür, 6 qrupa bölünmür. Buzlaqlar bəzi çayların mənsəbidir. Xeyr, buzlaq mənsəb ola bilməz, mənbəy ola bilər. 3-də səhvdir. Çayların yuxarı axarında yan, aşağı axarında isə dip eroziya daha intensiv olur. Deməli, yuxarı axın yan deyir. Xeyr, bu da səhv fikirdir. Çünki dağ çaylarında, yəni yuxarı axında sürət çox olur. Sürət çox olanda dip eroziya olur. Yəni yan yox, dip olur. Aşağı axınında isə yan eroziya, yəni sürət azaldığı üçün yan eroziya olur. Qızyurdu dağında buzlaqlara rast gəlinir. Xeyr, Qızyurdu dağı 2433 metr hündürlüyə malikdir. Talış dağlarında yerləşir. Azərbaycanda isə qar xətti 3900 metrdən keçir və burada buzlaqlar ola bilməz. Kür Araz ovalığında yerləşən kollektorlar qurum sularını Xəzər dənizinə axıdır. Bəli, Kür Araz ovalığında bildiyimiz kimi yeraltı qurum suları yerləşir. Amma həmin qurum suları istifadə üçün yararlı deyil. Çünki Azərbaycan Kür Araz ovalığı əvvəllər okeanların dibində olduğu üçün orada mineral duzlar var. Həmin duzlar torpağa qarışır və məhsuldarlığı azaldır. Həmin yeraltı sularının səviyyəsini azaltmaq üçün isə kollektor drenaj sistemləri yaradılıb. Həmin kollektor drenaj sistemləri vasitəsilə də Kür Araz ovalığı qurum suları Xəzər dənizinə axıdılır. Yəni bu da doğru fikirdir. Yəni düzgün cavabımız C bəndidir.